Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhərdir. Gəncə şəhərində, yəni şəhərin özündə, eyni zamanda bu cür də deyə bilərəm, Şahsevənlər məscidinə yaxın bir ərazi. 4 və 6 nömrəli orta məktəblərə yaxın bir ərazidə, deməli 3,5 sot torpaqda bir böyük sal, eyni zamanda iki böyük otaq olan, bax qarşıda gördüyünüz belə bir həyət evi satılır. Qiyməti 65 min manatdır. Qiymətində mən bildiyimə görə mütləq razılaşma olmalıdır. Hal-hazırda siz deməli zalını görürsünüz. Zalın uzunluğu 15, eni isə 4,5, bax 5 arasıdır, bu cürdür. İndi isə ən böyük otağa keçirəm. Ən böyük otaq dedikdə hər ikisi böyükdür. Bax bu otağın ölçüsü, uzunluğu konkretli onu deyə bilərəm 8 metrdir. Eni 4,5-5 arasıdır. Bax bu cür ölçdüm mən. Deməli dediyim kimi 3,5 sot torpaqda yerləşir. Bir böyük sal, iki böyük otaqdır. Qiyməti 65 min manatdır. Qiymətində razılaşma olmalıdır. Sənədi çıxarışdır. Yəni asan xidmətdə alqı-satqı edən sənəddir. Mənə elə gəlir ki, bax bu deməli həyət evi ipotekaya yararlıdır. Bura isə hardasa yenə də 4,5-5-ə deməli enidir, 6 isə uzunluğudur. Yenə təkrar edirəm, deməli şəhərin özündədir. Onu da deyim ki, deməli Xanbağına yaxın bir ərazidə demək mümkündür. 4 və 6, əsas da 4 nömrəli orta məktəbə daha yaxındır. Şahsevənlər məscidinə yaxındır. Bundan başqa bu sözdə deyim ki, yəni döngədə yerləşir. Maşın məhəlləyə daxil olur. Bura isə mətbəxidir, 4-ün 4-ədir. Bax bu cürdür. İndi isə bağçasına keçirəm. İki böyük badvalı var. 4 tonluq baseynisi var. Bax qarşıda siz deməli baseynin qapağını görürsünüz. Stil sistemi bax İranskıdır. Bax bu cürdür. Qarşıda gördüyünüz kimi. Yuxarıda isə hardasa 1,5 yaxud 2 tonluqdur. Bax belə bir bakı var. Hamamı təmirlidir. İndi hamamına keçirəm. Bax belə bir həyət evinin deməli Hoppa. Hə, bax tamam hamamı təmirlidir. Bax bu cürdür. Necə görürsünüz? Yenidən mən sizə hamamını göstərirəm. Bura isə bax bu zonadır. İndi isə deməli mən yenidən bu həyət evinin bağçasını sizə göstərirəm. Hal-hazırda siz deməli həyət evinin bağçasını görürsünüz. Maşın buradan daxil olur. Qarşıda qarşıda deməli bax belə bir mini bağçası var. Gördüyünüz kimi. İndi isə badvalına keçirəm. Qarşıda 2 ədəd böyük badvalı var. Deməli bax bura gördüyünüz kimi belə böyük bir badvaldır. Burası yenidən ikinci badvaldır. Bax belə bir həyət evinin qiyməti 65 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.